12 gündə 4 seans tamaşa oynayırdı. Nağıl tamaşadı. Yəni Noruzda bir də yeni ildir. Qurban ştatlı Dedmaroz idi. Bir də qurban gəlmədi, məni çıxartdılar oyunda. Uşaqlar belimə minirdilər az qala. Balaca bu boyda Şahda baba. Amma Sənəm abi icazə verirdi ki, axırıncı tamaşanı, axırıncı gün nə istəyirsiniz? Ana xəttdən çıxmamaq şərti ilə. Rollarınızı dəyişin. Təsəvvür edin, Coşqun Sənubərin rolunu oynayırdı. Sənubər Ayşadın, Ayşad Qurban. Ayşad qardaş oynayırdı. Hamı qarışırdı bir-birinə. Tıxtıq xanım tamaşasında 80-ci dəfə oynayanda özümüzdən nə improvizasiyalar, əlinə gips bağladıq, güya çıxır, fəqirəm, həqirəm, filan beşməkən, əlinə içərdən taxta qoymuşduq. Heç kəs də bilmirdi. Ayşadla ikimiz içərdən reyka qoymuşduq. Gəlir, gör, Əli kim gəldi? Belə Əli yani, kim? Hansı oldu o? Aşıq, Aşıq Sadiq. Aşıq Sadiq. Bu nağıl tamaşası idi da. Amma biz o qədər improvizasiyamız az qalıb böyüklər gəlib baxırdı. Teatr aləmində eşidib gəlib baxırdılar ona. Aktrisalara, aktorlara demədi. İçəridən iki dənə reyka qoyduq, bağladı gips kimi. Gəldi mənimlə danışdı. Mənlə tutdu əlini sındır-sındıra reykanın səsi gəlir axı. Xart! Qızlardan səni. Qışqırıq çıxdı hamısı ki. Bunu qol doğrudan qırıldı. Tamaca gedə-gedə. Elə oyunlardan çıxırdı. Elə bir şey yox idi. Mən birdən-birə çıxdım. Ağlıma gəldi ki, belə bir şey eləyim də. Çıxdım, bunlar gördülər də. O saat duydu ki, nə eləmək lazımdır da mənə də, tərəf müqabil ki. Ayşad mənim, sizə baxanda sizdə nələr varmış? Valla, sakit təbiətli adam bilirsən, gör necə fikirlər gəlir. Yaxşı padşahın nağılında, padşahdır, gəlirəm, vəzirəm, gəlirəm, bu güya əmr verir, lələk, lələklə yazır. Heç kəsə deməmişim, kürəyimi belə tuturam, kürəyimdə yazır-yazır, axırda batırır. Heç kəsə deməmişim, mən altdan penoplastik qoymuşam kürəyimə, lələyə də iynə taxmışıq. Şart, belimə batıran kimi, hamı heç kəs bilmir axı, elə bir ləhzik kürəyimi, qol çəkirəm, tərəf batırdım belə. Sizə pişirirdim, dəhşədir. Belə.